Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 16 dekabr 2025-ci il. Buyurun, baxın əzizləyicilər, hər kəsin günü uğurlu olsun inşallah. Deməli, gördüyünüz bu danalar həm damazlığa, həm bordağa yararlıdır. Dana sahib deyir, tam sağlamdılar. Obşu 5 başlı, gördüyünüz kimi çəriyyəti cinsdən dönmədir. Hamısı dişi danalardır. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu danaların diri çəkiləri, dana sahibinin verdiyi məlumata görə bir başının diri çəkisi 70 kiloqramdır. Yerdə qalan 4 başının diri çəkisi isə hər biri təxmini 100 kiloqramdır. Kim istəsə əlaqə saxlasın, gördüyünüz bu danaları əldə etsin. Kom qiyməti hər biri 670 manatdır. Yəni dana sahibi 670 manatdan deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılma var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın. Gördüyünüz bu danaları əldə etsin. Buyurun, baxın əzizləyicilər. Dana sahib deyir, sağlamlığına 100% cavab deyəm. Yəni sağlamlığına 100% zəmanət verirəm. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılma var. Buyurun, baxın əzizləyicilər. Sizlərdən də xahişim odur. Videolara axıra qədər baxın, like verin, bəyənin və hər kəsə öncədən təşəkkürlər.